Artıq bir müddətdir ki, start verdiyimiz millət vəkilləri verdiyi vədləri əməl edirmi adlı rubrikamız üçün bu dəfə Talış dağlarının zirvəsində Azərbaycanın ən səfalı güşələrindən biri olan Lerik rayonuna yollandı. Rayonda səfərdə olarkən 78 saylı Lerik seçki dairəsindən ikinci dəfə deputat seçilən İqbal Məmmədovun seçiciləri ilə görüşüb, onların deputata olan münasibətlərini öyrəndik. Və aydın oldu ki, seçiciləri öz millət vəkillərindən çox razıdırlar. Bizim gənclərə çox böyük dəstək olur İqbal müəllim hal-hazırda. Yəni onun ağsaqqallarla görüşü, rayona tez-tez gəlişi, tədbirlərdə iştirak edişi, millətin yəni xeyirxərində iştirak etdiyini dəfələrlə şahid olmuşuq. Çox yaxından tanıyırıq. Ona bütün problemlərimizdən maraqlanır. Məsələn, yol problemlərimizi həll edir. Bütün tədbirlərdə gəlir, bizi arayıb axtarır. Əhalinin öz problemləri ilə maraqlanır. Kimin nə çətinliyi olsa ona müraciət edirik. Bütün tədbirlərdə, xeyir-şər işlərimizdə çox yaxından kömək edir bizə. Millət vəkilimiz Məmmədov İqbal Nərimanoğlu, biz çox sevinirik ki, təkrarən yenidən Milli Məclisə deputat seçildi. Deputat seçildiyi dövrlərdə də o bizim rayonumuzda ziyalılarla, sakinlərlə görüşlər keçirir və keçirdiyi görüşlərdə maraqlanır. Olan problemlərin həlli üçün lazımi tədbirlər görür və əlindən gələni edir. Mən çox sevinirəm ki, şəxsən ərazimizdə tikilən məktəblərdə, məktəblərin tikintisində və açılışında şəxsən özü iştirak edib və onların tezliklə həyata keçirilməsində böyük fəallıq göstərib. Məmmədov İqbal bizim deputatımızdır. Necə lazımdır, kömək olur, Allah kömək olsun, çox razıyıq ondan. Demək olar ki, İqbal müəllim rayonun bütün problemlərində bizə rayona kömək, əhaliyə kömək edib. Yolun çəkilişində, suyun çəkilişində, qazın çəkilişində, demək olar ki, həmişə bizə kömək edib. İqbal müəllimi bizim rayonda ümumiyyətlə ətraf kəndlərdə tanımayan yoxdur. Bir ziyalı kimi, bir millət vəkili kimi bizim ona çox böyük hörmətimiz var. İqbal müəllim dəfələrlə görüşlər keçirtmişdir. İkinci dəfədir ki, o millət vəkili seçilir. Millət vəkili tanıyıram. Bizim oba Lerikin ağsaqqalıdır. Biz onunla fəxr edirik. Onun gördüyü işləri biz tamamilə bəyənirik. Onun gördüyü işləri dəstəkləyirik. Sakinlər onu da əlavə etdilər ki, İqbal Məmmədov rayonda yaşayan az təminatlı ailələrə xüsusi diqqət və qayğı göstərir. Onun xeyriyyətçilik işi bir ana kimi, bir qadın kimi, bir ziyalı kimi mənim daha çox xoşuma gəlir. İmkansız ailələrə kömək göstərir. Buna misal olaraq hər il qurban ayında mallar kəsilir, ərzaqla bir yerdə paylar verilir imkansız ailələrə. Bu çox böyük gözəl təşəbbüsdür. Həmçinin imkanı olmayan istedadlı uşaqların oxumasına yaxında yardımlar göstərir, köməklilər göstərir. Aytən Yaşar, Niyaməddin Buludlu, Ayət Şükürlü, BTV.